Salam əziz Cəlilabadlılar, Cəlilabadın Azərbaycan küçəsində, dairədə, el arasında, klub dediyimiz əraziyə yaxın ərazidə, Green Store-un arxasında 2 mərtəbə binanın ikinci mərtəbəsində 3 otaqlı, tam remontlu, tam əşyalı bir dənə çatışmayan əşya nədir? Kondisionerdir. Yoxdur. Qiymət şirin qiymət 200 manat. Kirayədir ki, mətbəxə təqdim edək. Bura bizim mətbəx hissəmizdir. Qazı, moykası, paltar yuvanı, özü neçə kilodur? 7 kilo paltar yuvan Samsung. Soyuducu da əsl kasınmalıdır. Xırda soyuducusu var. İçini doldurmaq asan şəkildədir. Sanitar qovşaq hamam ikisi bir işlədi. Müasir. Moykası burada da var. Təqdim edək. Heç mən görməmişim. Neçə il ev kirayə verirəm. Suyu bağlamışım, ona görə gəlmir. Üzrü say. Geriyə. Sizə birinci növbədə salonu təqdim edirik. Bura bizim salon hissəmizdir, qonaq otağımızdır. İstilik düşsün. İran sobadır, televizor təzədir, təzə almışıq və su baçoku balkonda yerləşir. Balkon bərbad halda olduğu üçün göstərmirik, amma paltar falan asılaya bilərsiniz. Evin də əşyaları var. Əziz izləyicilər, burada bir dənə balaca mini otaqdır, uşaq otağıdır. Bir dənə kravat atıb uşağınızı yatızdıra bilərsiniz. Yatmaya da bilər. Keçid edirik böyük Spaniya. Spaniyamızda gördüyünüz kimi köhnə şəhərdə olsa, amma fəaliyyətdədir, işləyir, sınıfmı deyil. Və gəl sizə sonda məlumatı ətraflı verim. Qiymət 200 manat şirin qiymət rayonun dairəsinə, el arasında xuluq dediyimiz əraziyə yaxındır. Qiymət 200 manat, 3 otaqdır, 2 yataq, 1 qonaq. Mətbəx, sanitar qovşaq, hamam ikisi bir işdədir. Paltar yuyan, soyuducu, televizor var. Bir dənə çatışmayan kondisionerdir. Kim istəyərsə 050 629 67 57 əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Ciddi şəxslər, normal adamlar əlaqə saxlasın. Diqqət üçün minnətdaram.